yani çox biabırçı, bərbat bir vəziyyətdə yaşayır. Belə insanın pensiyasını kəsməzlər. Sahil Babayev, ayıb olsun, valla bu iş dörü, bu uje qanun dörü, bu qanunsuzluqdur, bu qansızlıqdır. Kanalımıza müraciət edən Ucar rayon sakini Şahin İbrahimovun yaxını bildirir ki, Şahin İbrahimov yataq xəstəsidir, hərəkət edə bilmir. Üstəlik isə baxımsız haldadır. Buna baxmayaraq 2 aydır onun ikinci qrup əlilliyi kəsilib və heç bir yerdən isə maddi gəliri yoxdur. Şikayətçi kanalımız vasitəsilə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevə səslənərək vətəndaşın xəstəliyinin obyektiv araşdırılmasını və əlilliyinin yenidən bərpa edilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Bura Ucar rayonunda demək İbrahimov Şahin Hüseyin oğlu zəhmət olmasa yorğanı aç. İbrahimov Şahin Hüseyin oğlu Babək küçəsi ünvan 6. Bax bu vəziyyətdə yaşayır. Bu adam xəstədir. Bütün hərəkətdən dayanıb and olsun Allah heç iyidən də bir dəqiqə burada dayanmaq mümkün deyil. Bax gördüyünüz kimi özünü də bütün batırıb buluyub. Yəni bu insanın pensiyası kəsilibdir. İkinci qrup 50 olub. İkinci qrup 50-dir, elədirmi? İkinci qrup 50 olub. Bu insanın pensiyası kəsilib. Heç bir hərəkət yoxdur. Hərəkətdən tamam dayanmış bədən hərəkətsizdir. Yəni çox biabırçı, bərbad bir vəziyyətdə yaşayır. Gördüyünüz kimi bax bu dəqiqə heç mən bu videonu çəkirəm, iyidən də dayanmaq burada mümkün deyil. Yorğan aç tamam. Belə insanın pensiyasını kəsməzlər. Sahil Babayev, ayıb olsun, valla bu iş dörü, bu uje qanun dörü, bu qanunsuzluqdur, bu qansızlıqdır sadəcə olaraq. Baxın görün bu insan nə vəziyyətdədir, bu insanın pensiyasını kəsimsiz, bu insanı bütün hər şeydən məhrum eləmişsiz. Buna nə baxan var, nə eləyən var, bax əli ayağı hamısı yaradı, qırağı dur görün, əli ayağı bax hamısı yara tutub, çox bərbat bir vəziyyətdir. Buna yəni aidiyyət orqanları da baxmırlar. Buna heç bir qulluq da yoxdur. Buna heç bir yardım da yoxdur. Qardaşım bir, getmişəm, balnisəyə müdürün yanına. Mənə deyir ki, rədo tutunə, Zeynab. Zeynab, balnisəm böyüyü Zeynab. Mənə sözüma baxma, 10 kərə getmişəm, demişəm, gəlin baxın, görün, bu nə vəziyyətdədir. Hani, məni qoğuz çağırıb söylə, 10 kərə getmişəm, bunu pensiyatı niyə kəsirib, qurban olmuşsə, nə səbəbə kəsirib? Bu birbaşa millətə diqqətsizlikdir, millətə qəsd eləməkdir. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə İbrahimov Şahin Hüseynoğlunun əlilliyi iddia edildiyi kimi dayandırılmayıb. Belə ki, qanunvericiliyə əsasən şəxsin əlillik müddəti 16 yanvar 2022-ci ildə başa çatıb. Daha sonra şəxsin əlillik müddətinin uzadılması ilə bağlı əlillik alt sisteminə heç bir forma 8 daxil edilməyib. Şahin İbrahimova dair yaşayış yeri üzrə qeydiyyatda olduğu səhiyyə müəssisəsi tərəfindən elektron sistemə yeni göndəriş daxil edildiyi halda həmin göndərişə əsasən vətəndaşın əlillik vəziyyəti ilə bağlı qanunvericiliyə müvafiq qərar veriləcək, deyə Tural Qurbanov bildirib.